Değerli dostlar, hamınızı salamlayıram. Bugün Müdafiəçi Hüquq Mərkəzinin ilk mətbuat konferansını keçirdirik. Müdafiəçi Hüquq Mərkəzi barədə əvvəl qısa məlumat verir. Müdafiəçi Hüquq Mərkəzi bu ilin, yəni 2023-cü ilin sentyabr ayının sonunda təsis edilib və təşkilati hüquqi forması baxımından informal şəbəkələşmədir. Müdafiəçi Hüquq Mərkəzinin məqsədi siyasi ölkədə siyasi hüquqlarla bağlı, insan hüquqlarından bağlı ümumi olaraq, amma məhz sırf başlıca olaraq siyasi hüquqlarla bağlı hüquq pozuntuları üzrə hüquqi yardım göstərmək və bununla yanaşı advokasi, yəni ictimai vəkillik kampaniyasını aparmaqdır. Eyni zamanda Müdafiəçi Hüquq Mərkəzi siyasi hüquqlarla bağlı, eləcə də digər insan hüquqları pozuntularla bağlı tədqiqatlar və monitoring işini aparır. Bizim fəaliyyətimiz praktik olaraq 2023-cü ilin oktyabrından reallaşmağa başlayıbdı. Bu 2 ay müddətində biz bir sıra trendlər müşahidə etmişik. Təbii ki, bu trendlər ilk növbədə ölkədə siyasi hüquqlarının vəziyyəti ilə bağlıdır. İlk müşahidə etdiyimiz trend onunla bağlıdır ki, ölkədə siyasi hüquqlarının vəziyyəti 2023-cü ilin noyabr ayının ortalarından başlayaraq müstəqil mediaya qarşı aparılan repressiya kampaniyası çərçivəsində özünü daha aydın şəkildə büruzə verir. Lakin bununla yanaşı qeyd etməliyik ki, bizim 2023-cü ilin oktyabrına dair fəaliyyətimiz də göstərir ki, həmin trenddən, son trenddən əvvəl də, yəni noyabrın ortasında başlayan müstəqil mediaya qarşı repressiv kampaniyadan əvvəl də ölkədə siyasi hüquqların vəziyyəti yenə qənaətbəxş deyildi. Belə ki, 2023-cü ilin oktyabr ayında bizim apardığımız monitoring və göstərdiyimiz hüquqi yardımlar əsasında müəyyən olunubdur ki, sosial şəbəkələr, müxtəlif sosial şəbəkələrdə tənqidi fikirlər səsləndirən şəxslər, o cümlədən xüsusilə də Daxili İşlər Nazirliyinə və onun yerli polis qurumlarına qarşı tənqidi mülahizələr səsləndirən şəxslər müxtəlif formada inzibati qayda tutulurlar və onlar müxtəlif növ pis rəftara məruz qalırlar və daha sonra isə 20-30 gün civarında, yəni bu aralıqlarda, amma daha çox 30 gün olmaqla inzibati həbs növündə tənbih tədbiri tətbiq olunubdur. Oktyabr ayı üzrə müəyyən etdiyimiz trend bundan ibarət olubdur və bu trend bizim fəaliyyətimizdən əvvəlki dövrdə də inzibati həbslərdən sui-istifadə olunması meylindən üst-üstə düşür. Bu baxımdan, yəni bu yeni bir trend deyildi, amma son dövrlərdə bir kəskinləşmə müşahidə etmişik. Bununla yanaşı bizim fəaliyyətimiz çərçivəsində hüquqi yardım göstərdiyimiz, yəni hal-hazırda işləri Avropa İnsan Hüquqları Məhkəməsində hazırladığımız işlərdən biri də Azərbaycan ictimaiyyətində No Words-lar olaraq bilinən qrupdur ki, onlara qarşı da sentyabr ayında inzibati həbs növündə olmaqla təzyiq kampaniyası aparılıb. Bununla yanaşı dövlət və hökumət yönlü media uzun müddətdir ki, həmin şəxslərə qarşı qara yaxma, qaralama kampaniyasını davam etdirir. Bu baxımdan biz hal-hazırda ölkədə olan qurbanları, siyasi hüquqların pozuntusu üzrə qurbanları hazırda 3 qrupa bölürük öz fəaliyyətini çərçivəsində və təsəvvürümüz də var ki, bu qrup daha genişdir. İlk növbədə qurbanlar sırasına müharibə əhliyyətdarlara aiddir. İlk, yəni xronoloji ardıcıllıqla götürsək, sentyabr ayından bəri olan trendi götürsək. Oktyabr ayında biz ümumi olaraq sosial şəbəkədə tənqidi mülahizə səsləndirənləri qurbanlar siyasında görürük. Və noyabr ayında isə qurbanlar siyasına qoşuldu müstəqil və tənqidçi media nümayəndələri və hal-hazırda onlara qarşı da kampaniyalar aparılır. Bizim bu məlumatları əldə etməyimizin metodları nədən ibarətdir, onu da qısaca qeyd edeyim. Müdafiəçi Hüquq Mərkəzi hüquqi yardım göstərdiyi işlər üzrə ilk növbədə informasiyalar əldə edir. Müdafiəçi Hüquq Mərkəzi ya ona edilən müraciətlər, ya da ki, öz təşəbbüsü ilə, vəkillərlə birlikdə apardığı hüquqi yardımlar əsasında çalışır ki, siyasi hüquqlarla bağlı olan hüquq pozuntularını əhatə edilsin. Bura cinayət işləri də aiddir, inzibati xəta işləri də aiddir, inzibati hüququn ümumi pozuntuları da aiddir. Bütün bunlarla bağlı məsələləri biz əhatə eləməyə çalışmışıq. Və bununla yanaşı biz məhkəmə monitorinqləri aparırıq.
Bu məhkəmə monitorinqləri hal-hazırda davam edən və ictimaiyyətdə dindarların işləri olaraq bilinən işlərlə bağlıdır. Misal üçün bizim monitorinqlərimizdən biri Bakı Apellyasiya Məhkəməsində ictimaiyyətdə ilahiyyətçi kimi tanınmış Sərdar Babayevin işi ilə əlaqədar olubdur. Sərdar Babayev Cinayət Məcəlləsinin 274-cü maddəsi, yəni dövlətə xəyanətlə ittiham olunubdur və biz onun işini öz fəaliyyətlərimizə görə əvvəlki dövrdə müşahidə edə bilməmişik. Lakin əldə etdiyimiz məlumatlara görə onun işinə Bakı Ağır Cinayətlər Məhkəməsində qapalı iclasda baxılıbdır. Bizim ilk iştirak etdiyimiz ilkin baxış iclasında Apellyasiya Məhkəməsində hələ ki apellyasiya baxışı qapalı formaya keçirilməmişdi. Lakin biz orada bir sıra pozuntular müşahidə elədik. Bu pozuntulara nələr aid idi? İlk növbədə Bakı Apellyasiya Məhkəməsində biz bunu müşahidə elədik ki, məhkəmə iclasları açıq deyil. Qapıdan yalnız, yəni ilk nəzarət qapısından yalnız kimin məhkəmədə işi varsa o şəxslər baxılır. Halbuki bu məhkəmənin aşkarlığı prinsipindən ziddiyyət təşkil edir. İctimaiyyət nümayəndələri istədikləri təqdirdə və zalda da təbii ki yer olarsa obyektiv səbəblərə görə bu halda onlar rahatlıqla açıq məhkəmə iclaslarını müşahidə etmək hüququna sahib olmalıdırlar. Lakin hal-hazırda bununla bağlı biz problemi ən azından Bakı Apellyasiya Məhkəməsi ismində müşahidə etdik. Bundan əlavə biz həmin iclasda müəyyən etdik ki, təqsirləndirilən şəxs məhkəmə iclas salına gətiriləndə onun qandalı açılmır və o qandalı şəkildə işini izləməli olur. Bu isə həmin şəxsləri effektiv müdafiə hüququndan məhrum edir. Yəni, bizim də gördüyümüz və ümumi beynəlxalq standartlara uyğun olaraq, əgər xüsusi hallar yoxdursa da, təqsirləndirilən şəxslər məhkəmə iclasında iştirak etdikləri təqdirdə, yəni xüsusi hallar deyilir, təhlükəsizlik halları yoxdursa da, yəni ki, bunu doğuran obyektiv səbəblər yoxdursa da, onun qandalı açılmalıdır və o vəkilin yanında, öz müdafiəsinin yanında əyləşib, öz müdafiəsini qura bilməlidir. Lakin Sərdar Babayevin işində biz bunun əksini müşahidə edirik. Bundan əlavə, biz onu müşahidə etdik monitoringimiz əsasında ki, yəni ən azından bir iş üzrə nümunə verirəm və bu digər işlər üzrə də keçərlidir. Biz həmçinin onu müşahidə elədik ki, məhkəmə kollegiyaları, məhkəmə tərkibləri, hakimlər və yaxud da tək tərkibli olanda tək hakimlər işləri izləmirlər. Yəni, vəkil çıxış eləyir, onu dinləmirlər, vəsadət verilir, onlara barmaq arası yanaşırlar. Bu hallarda biz məhkəmə monitorinqləri əsasında müşahidə edirik. Biz son Abdas Medianın işi də daxil olmaqla müstəqil media işlərini hal-hazırda məhkəmə monitorinq edə bilmirik. Bunlar qapalı iclaslardırlar. Biz sadəcə həmin iclaslarda keçirilən məhkəmələrin qarşısında ola bilirik və biz burada onu müşahidə etdik. Bu da mediaya çox yaxşı bəllidir ki, bu işlərdə polis nəfərləri medianın bu məhkəmələri işıqlandırmasını, yəni həmin şəxslərin məhkəməyə gətirilməsi hissəsində maneçilik törədirlər və bu halda bir sıra insidentlər də yaşanır və bu halda medianın müstəqil media prinsiplərinə uyğun olaraq xəbər əldə etmək hüququna, məlumat əldə etmək hüququna əsassız maneələr qoyulur. Bu da müşahidələrimizdən biridir. Və təbii ki, qapalı məhkəmə iclaslarını biz dolayı yolla müşahidə edə bilirik, monitoring edə bilirik əldə etdiyimiz informasiyalar əsasında və bu işlərdə biz nəyi müəyyən etdik? Yenə eyni pozuntular davam edir. Həbs qəti imkan tədbiri işlərində məhkəmələr iki məsələni yoxlamalıdırlar. Həbs qəti imkan tədbirinə dair əsaslı şübhə varmı? Yəni şəxsin əməli törətməsinə dair əsaslı şübhə varmı? Və həbs qəti imkan tədbirinin tətbiqi üçün xüsusi hallar mövcuddur. Yəni qaçmaq, istintaqdan yayınmaq, sübutları sıradan çıxartmaq şübhələri mövcuddur. Bundan bağlı da bizim müşahidəmiz ondan ibarətdir ki, ilk növbədə bu halları təsdiq edən ilkin sübutlar məhkəməyə gətirilməlidir. Bunu mən özümdən çıxartmıram, bunu Cinayət Prosessual Məcəlləsi tələb edir. Lakin həmin ilkin sübutlar məhkəməyə gətirilmir və araşdırılmır. Vəsadətlər şablon xarakter daşıyır, təqdimatlar şablon xarakter daşıyır, həbs qəti imkan tədbirinin seçilməsinə bağlı və eləcə də uzatmalarla da bağlı eyni xarakterlidir və məhkəmələr vəsadət və təqdimatda nə yazılıbsa onu olduğu kimi təkrar edir. Bu da əvvəlki dövrdə olan azadlıq hüququn pozuntusundan bağlı halların təkrarlandığını göstərir. Baxmayaraq ki, Azərbaycan hökumət dəfələrlə bəyan edib ki, həbs qəti imkan tədbirindən bağlı beynəlxalq təşkilatların, o cümlədən Avropa Şurasının, BMT-nin və xüsusilə Avropa Şurasının hökumətdən tələb etdiyi məsələləri aradan qaldırır. Lakin eyni hallar, eyni məsələlər qalır. Nə əsaslı şübhə araşdırılır, nə də həbs qəti imkan tədbirinin tətbiqi üçün xüsusi əsas təşkil edən əsaslar araşdırılır. Heç bir araşdırılmır. Bu isə onu göstərir ki, eyni pozuntular, eyni xarakterli pozuntular davam edir. Eyni halı biz birbaşa monitorinq apara bildiyimiz məhkəmələrdə də müşahidə etdik.
Bundan alave bizim monitoringlerimiz bulunmadı mektuplaşmıyor. Medya monitoringi ve eləcə də hüquq mühafizə orqanlarının fəaliyyətində biz monitoring etməyə çalışırıq. Biz burada belə bir maraqlı bir məlumat əldə etdik müşahidələrimiz əsasında Polis Akademiyasının nəşirlərinə uyğun olaraq. Polis Akademiyasının nəşirlərində qeyd olunur ki, mühazirələrində qeyd olunur ki, təklif kimi qeyd olunur ki, ya məhkəmə təcrübəsində ya da qanunvericilikdə xırda xuliqanlıq, yəni hansı ki inzibati həbslər üçün əsas təşkil edən normadır, inzibati xətalar məcəlləsinin 510-cu maddəsi. Xırda xuliqanlıqla bağlı tələb olunur ki, yəni təklif olunur ki, daha doğrusu, virtual xırda xuliqanlıq da əlavə olunsun. Yəni virtual xırda xuliqanlıq odur ki, xırda xuliqanlığı ictimaiyyətdə şəxslər nə cür törədirlərsə, virtual məkanda da törədəndə eyni qaydada məsuliyyətə cəlb olunsunlar. Ya məhkəmə və həmin nəşirlər iddia edir ki, bunu ya məhkəmə təcrübəsi eləməlidir, ya da qanunverici eləməlidir. Lakin biz onu görürük ki, əslində hüquq mühafizə orqanları faktiki olaraq virtual xırda xuliqanlığı xırda xuliqanlığa dair təklif etdikləri normanı tətbiq edirlər. Yəni olmayan, mövcud olmayan normanı tətbiq edirlər. Yəni əslində virtual fəaliyyətində tənqidi və hətta orada həmin nəşrlərə görə belə deyim, həmin nəşrlərə görə söyüşlər, yəni necə ki ictimaiyyətdə ucadan ünvansız söyüşlər söylülməsini eyni zamanda virtual məkanda aid edirlər. Və şəxsləri bu ad altında və yaxud da ki, əslində səbəbi bu olmaqla, lakin başqa bir əsas bəhanə gətirilməklə tuturlar. Yəni bir növ virtual xırda xuliqanlıq yəni qanuna salınmada onunla bağlı icra aparılır. Yəni oktyabrda olan inzibati həbslər, ondan əvvəl olan inzibati həbslər əslində virtual xırda xuliqanlığın nümunəsidir. Bundan əlavə, yəni pis rəftarla bağlı hallarda davam edir, həm siyasi hüquqlarla bağlı, həm də digər məsələlərlə bağlı. Yəni inzibati həbslərdə olsun, cinayət işlərində olsun, bizim monitoring etdiyimiz dindarların işlərində olsun, biz görürük ki, həmin şəxslərdən izahatlar alınır, ilkin izahatlar və təbii ki, burada üzərində aparılan baxış və ya şəxsə axtarış həmçinin və yaxud da ki, digər adını götürsək, təxirə salınmaz əməliyyat axtarış tədbirləri. Bunlar video görüntüyə alınmaqla aparılır, lakin daha sonra müəyyən olunur ki, həmin şəxslər etiraf edici ifadə verməsi üçün onlara təzyiqlər edilibdir, psixoloji təzyiqlər və yaxud da onlara pis rəftara məruz qaldılar. Bunlar həmin şəxslərin iddialarıdır və bununla bağlı biz müəyyən etmişik ki, həmin şəxslərin müdafiəçiləri prokurorluq orqanlarına ardıcıl şikayətlər versə də, yəni artıq üstündən aylar keçməyinə baxmayaraq, prokurorluq orqanları bunları araşdırmır, məhkəmələr bu məsələlərə aydınlıq gətirir. Bu baxımdan da yenə bu trend davam edir ki, insanlardan ilkin izahatlarını alınmasında onlar pis rəftara məruz qalırlar, onların üzərinə müxtəlif sübutlar yerləşdirilməsi halları, qoyulması halları, nadar iddialar var ki, bu iddialarla bağlı Avropa İnsan Hüquqları Məhkəməsi öz qərarlarında, Azərbaycan dair qərarlarında dəfələrlə qeyd edib ki, polis bu cür şübhəni aradan qaldırmalıdır ki, onların üzərinə bu sübutlar yerləşdirilibdir. Lakin biz görürük ki, eyni şübhələr qalır. Şəxs tutulur, şəxs tutulandan sonra faktiki olaraq 5 saat, rəsmiləşdirilən vaxtdan 2 saat, 1 saat ərzində polisin o nəzarət altında olur və həmin müddətdə də həmin şəxsin üzərinə hər hansı bir kiçik bir maddə yerləşdirilməsi ehtimalı alabatan olaraq qalır. Bu isə göstərir ki, əvvəlki pozuntular davam edir. Yekun olaraq onu ümumiləşdirərək onu qeyd edim ki, Müdafiəçi Hüquq Mərkəzinin 2 aylıq fəaliyyət ərzində, yəni bizim göstərdiyimiz hüquqi yardımlar, apardığımız monitorinqlər, media monitoringi, məhkəmə monitoringi, hüquq mühafizə orqanlarının fəaliyyətinə dair monitorinqlər nəticəsində biz müəyyən edirik ki, siyasi hüquqların pozuntusundan bağlı 2019-cu ildən bəri aradan qaldırıldığı iddia edilən hallar qalır. Yəni həbs qəti imkan tədbirlərinin şablon xarakter daşıyır. Məhkəmələr bu halda o təqdimatları, həbs qəti imkan tədbiri təqdimatlarının olduğu kimi təsdiq edirlər bir növ. İnzibati həbslərdə və cinayət işlərində pis rəftarla ifadə izahat alınmaq halları davam edir. Pis rəftara həm psixoloji təzyiq daxildir, həm də ki fiziki pis rəftar, yəni döyülmə və digər işgəncə növləri də daxildir. Və bundan əlavə də məhkəmənin açıqlığından bağlı yaranan hallar, məhkəmə aşkarlığına bağlı yaranan hallar qalmaqda davam edir və bunun da üzərinə siyasi motivli olduğu açıq-aşkar görünən abzas media işini də əlavə etsək, biz bu qənaətə gələ bilərik ki, Azərbaycanda hal-hazırda siyasi hüquqların vəziyyəti 2013-14-cü illərdəki repressiya dalğası ilə eyni vəziyyətdədir. Biz bizim 2 aylıq fəaliyyətimiz nəticəsində
geldiğimiz ilkin garantiler bundan ibarettir. Öz faaliyetimizi tabii ki devam ettirdik ve bundan sonra da hüquqi yardım, monitoring ve eləcə də advokasi ilə bağlı müvafiq adımlarımızı atmağa çalışacağıq. Bununla yanaşı da qeyd edim ki, cinayet işleri ve inzibati xətalarına yanaşı inzibati hüquqa dair mübahisələri də biz nəzərdən keçirməyə çalışırıq. QHT qeydiyyatıyla bağlı, o cümlədən siyasi partiyaların qurultaylarının qeydiyyatıyla bağlı, misal üçün AXCP-nin qurultayını yenidə qeydiyyat almayıblar, əsasız olaraq. Bununla da bağlı məsələ hal-hazırda məhkəmədədir. Bu işin hazırlanmasında da Müdafiəçilik Mərkəzi Vəkil Fəxrəddin Mehdiyevlə birlikdə fəaliyyət göstərilir. İndi növbəti mərhələdə də görəsik ki, məhkəmələr tərəfindən bu iş nəcür nəzərdən keçiriləcək. Bununla yanaşı biz həmçinin müşahidə edirik ki, digər məlumatlar əsasında da Azərbaycan hökumətinin öhdəliyi olsa belə ki, qeyri-hökumət təşkilatlarını qeydiyyat alsın və qeydiyyatla bağlı yaratdığı problemləri aradan qaldırsın. Buna baxmayaraq, eyni problemlər qalır. Bunu da bir qeyd kimi də əlavə edeyim ki, dövlət hesabına hüquqi yardım göstərən vəkillərin göstərdikləri hüquqi yardım keyfiyyətsizliyi və onların istintaq və əməkdaşlıq etməsinə dair hallarda, bu hallarda müşahidə edirik. Çox təəssüf ki, bu hallarda aradan qaldırılmır. Vəkillər kollegiyası da bununla bağlı tədbir görür. Biz nəticəsində konvensiyanın ən çox hansı maddələri pozulur sanki? Konvensiyanın, Avropa İnsan Hüquqları Konvensiyasının 3-cü maddəsi, yəni bunun pozuntusu, yəni biz hal-hazırda pozulur qəti şəkildə deyənmərik. Biz iddia olunur, bunun pozulmasına dair əsaslı güman və ya əsaslı şübhələr var deyə bilərik. İlk növbədə konvensiyanın 3-cü maddəsi. Bu isə pis rəftərə məruz qalmamaq hüququdur, pis rəftər qadağasıdır. Bu pis rəftər qadağası ilə bağlı son dövrlər belə bir trend var ki, psixoloji hədə daha çox istifadə olunur. Yəni, deyilir ki, müxtəlif şəxslər deyirlər ki, onlara bildirilir ki, tutaq ki, bunu boynuna almasan, bu narkotiki daha ağır külli miqdar və yaxud da daha çox miqdar qoyasın üstünə, ona görə boynuna al. Bəzi dindar işlərində onlar ailə üzvü, onlar yenə təbii ki, həmin şəxslərin iddialarını etsən, həmin şəxslər ailə üzvlərindən hədələnirlər. Bəziləri fiziki pis rəftara məruz qalacağına, yəni döyüləcəyi və digər formada işgəncəyə məruz qalacağına hədələnirlər. Bununla yanaşı bu psixoloji hədiyyəyə dözən şəxslər olub ki, onlar artıq döyülmə və digər formada fiziki pis rəftara məruz qaldıqlarını iddia edirlər və bu hallar araşdırılmalıdır. Misal üçün, bir nümunədə hal-hazırda davam edən bir iş var, yəni bugün çox güman ki, həbs qəti imkan tədbirinə bağlı məhkəmə baxış ola bilər, İlhamiz Quliyevin işinə bağlı. Onun işində də elə dünən pis rəftar iddiaları səsləndirildi. Lakin bununla bağlı hələ ki heç bir reaksiya yoxdur. Burada da ən ciddi öhdəlik prokurorluq orqanlarının üstündədir ki, prokurorluq orqanları pis rəftarla bağlı iddialar olduğu təqdirdə Cinayət Məcəlləsinin 293-cü maddəsi, yəni ki, pis rəftar və onun növlərinin qadağan olunması və buna görə dövlət qulluqçularının məsuliyyətinə dair norma əsasında cinayət işi açmalıdır. Bu bir. İki, azadlıq hüququnun pozuntusu, azadlıq və toxunulmazlıq hüququnun pozuntusu, yəni konvensiyanın 5-ci maddəsi. Burada bayaq qeyd elədim, həbs qəti imkan tədbirindən bağlı təqdimatlar və yaxud da uzatma ilə bağlı təqdimatlar, ev tutaqlarından bağlı verilən vəsaitlər araşdırılmır, yeni şablon xarakteri daşıyır. İndi hal-hazırda bir çox işlərdə mahiyyət üzrə məhkəmə mərhələsi başlamayıbdır, lakin istintaq mərhələsində pozuntular var, amma eləcə də məhkəmə mərhələsində olan işlər var. Bu işlərdə 6-cı maddə, yəni ədalət mühakiməsi hüququna bağlı. Burada da şəxslərin məhkəməyə yəni öz müdafiəsini hazırlamaq üçün lazımi vaxt və imkanlar onlara verilmir. İlkin istintaq mərhələsində dövlət hesabına hüquqi yardım formal xarakter daşıyır və istintaqla əməkdaşlıq halları var, yəni bunları müəyyən edirik. Bundan əlavə mahiyyət üzrə iclaslarda verilən vəsadətlər, şahidlərin dindirilməsi, digər sübutların gətirilməsi bunlar təmin olunur. Və ümumilikdə iş üzrə əsas sübut xarakteri daşıyan maddi sübutla bağlı da tərəfin qaldırdığı iddialar, səsləndirdiyi iddialar və argumentlərin heç biri araşdırılmır. Eyni zamanda konvensiyanın 8-ci maddəsi, yəni şəxsi həyat hüququ, evdə axtarış, ofisdə axtarışla bağlı məsələlərdə həm dindarların işlərində, həm abzas media işlərində, həm novborçuların işində, həm də oktyabr sutkalıqlarında və eləcə onların əvvəlki sutkalıqlarında da bu hallar problemlər yaranır. Telefonlar götürülür, təzyiq və yaxud da ki, fiziki zor yolu ilə telefonların şifrələri tələb olunur, statusların pozulması tələb olunur,
şəxsi yazışmaların verilməsi tələb olunur. Son Məhəmməd Kekalovun işində də eyni qaydada olduğunu güman edirik ki, onun notunda olan məlumatlar daha sonra hökumət yönlü media tərəfindən iç olundu. Dırnaq arasında deyirəm bunu. Halbuki, yəni bu necə olur ki, bunlar istintaq materialları kimidir və onlar necə ötürülür? Yəni bu formada eynisi dindarların da işlərində olub ki, onların telefonlarında olan şəxsi fotolar daha sonra yeni hökumət yönlü media tərəfindən yayıldı. Bu da açıq-aşkar göstərir ki, bu məlumatlar istintaq tərəfindən onlara bölüşülmüş ola bilər. Bu isə növbəti bir pozuntu. Beləcə də ifadə azadlığı, dindarlara münasibətli vicdan azadlarının pozuntusu, aktivistlərə münasibətli ifadə azadlığının pozuntusu, yəni konvensiya 910-cu maddələrin pozuntusu, təşkilatların qeydiyyata alınmamasından bağlı və yaxud onların qurultayların qeydiyyata alınmamasına bağlı konvensiyanın 11-ci maddəsinin pozuntusu ən geniş yayılmış hallardır. Dindarların işlərində biz həmçinin deyə bilərik ki, diskriminasiya əleyhinə normada pozulur, yəni konvensiyanın 14-cü maddəsində. Beləcə də bir çox işlərdə biz rahatlıqla bildirə bilərik ki, bu işlərdə obyektiv hüquqi əsaslandırma yoxdur və bəzi işlərdə hökumət yönümlü media, misal üçün dindarların işlərində hökumət yönümlü media onların barəsində İran agenti kimi təqdimat aparıbdır, amma daha sonra onlar külli miqdardə narkotiklə həbs olunublar. Bu isə onu göstərir ki, yəni ortada əslində onların tutulmasında siyasi motiv var. Abzas media və onun davamında müstəqil mediaya qarşı olan işlərdə də yenə dövlət və hökumət yönümlü media tərəfindən ABŞ agentləri, ABŞ-ın təsir agentləri, xəfiyyələri və s. və ilaxır kimi kampaniya aparılıbdır. Daha sonra isə onlar həbs olunublar və yaxud da digər formada istintaqa məruz qalıblar, şahid kimi çağırılıblar. Tüm bunlar hamısı göstərir ki, bu işdə siyasi motiv var. Bu isə konvensiyanın 18-ci maddəsinin pozuntusunu təşkil edə bilər. Yəni, yenə də əvvəlki paketi və eləcə də çox güman ki, artıq yenə də başlamış olar. Çünki buna dair məlumatlar da əldə etmişik ki, şəxslərin ölkədən çıxışına məhdudiyyətlər qoyulur. Bu da konvensiyaya 4 saylı əlavə protokolun 2-ci maddəsinin pozuntusunu təşkil edir. Yəni, paket eyni qaydada yenə qarşımızdadır. 3-cü maddədən başlayırıq, 4 saylı protokolun 2-ci maddəsində qutarıq. Deməli, regionlarla əlaqələrimiz necədir? Regionlarda müraciət edənləri var mı? Regionlarla əlaqələrimiz çox təəssüf ki, hazır ki, mərhələdə zəifdir, kövrəkdir ilk mərhələdədir. Yəni, hal-hazırda əlimizdəki imkanlar regionları da adekvat formada əhatə etmək imkan vermir. Ona görə də biz regionlarla əməkdaşlığı daha çox regionlardan gələn müraciətlər əsasında qura bilirik. Çox təəssüf ki, məhkəmə mərhələsində müdaxilə etmə imkanlarımız azdır. Çünki regional vəkillərlə əməkdaşlıq səviyyəmiz aşağıdır və yaxud da Bakıdan ora vəkillərin yönləndirilməsi məsələsində obyektiv çətinliklər var. Amma belə deyim də, işlərin Avropa Hökumətinə yönləndirilməsini istəyən şəxslərə münasibətdə müəyyən addımlar atırıq. Sizin də qeyd elədiyiniz kimi, Qazaxda olan cəfəçilərin işi ki, o da kifayət qədər qabırsız bir işdir ki, şəxs 65 yaşı tamam olduğu üçün onun barəsində inzibati həbs tənbih tədbiri tətbiq edə bilmirlər, əvəzində oğul barəsində tətbiq edə bilirlər. Bu isə ailənin də cəzalandırılması göstərir. Bu baxımdan regionlarda vəziyyət Bakıdan qat-qat daha kəskindir. Məsəl üçün, bir gün əvvəlikdə Lənkəran'də çəkiliş aparan iki jurnalist dostumuzun məruz qaldığı rəftar düzdür. Daha sonra tez azad oldular, amma onlardan görüntüləri silmək tələb olundu. Bu isə onu göstərir ki, regionlarda nəzarət daha ciddidir. Biz regionlarla işləməyi təbii ki, nəzərdə tuturuq, bu perspektivlərimizə daxildir və bunu genişləndirmək barədə düşünürük. Amma etiraf eləmək lazımdır ki, indiki mərhələdə regionlarla işimiz nisbətən zəifdir. Bir prezumsiyasına bağlı soruşasıdır ki, bu nə dərəcədə qorunur? Məsələn, bayaq məsələlərdən ki, müxtəlif medialarda şəxs tutulmamışdır. Məsələn, dindarları praktikasında birinci İran agenti kimi təqdim olunurlar, daha sonra isə yəni aydın olur ki, yəni, təbii ki, yəni narkotik olduğunu iddia eləmir, amma başqa maddə tamamilə toksik olunur. Məsələn, son işdə Abzas media ilə bağlı onları ABŞ agenti kimi təqdim edirdilər və təqsirli prezumsiyası, belə deyim, istimaiyyətdə daha geniş mənada başa düşülür, amma hüquqi mənada daha dardır. Yəni, bu ondan ibarətdir ki, ilk növbədə dövlət orqanları, dövlət məmurları, dövlətə aid, yəni dövlət hakimiyyət orqanlarında olan siyasətçilər, yəni əldə hakimiyyət gücü, iqtidar gücü olan siyasətçilər tərəfindən şəxslər cinayət törətməkdə iddiam olunmalıdır. Bu baxımdan 2014-cü ildə təqsirli prezumsiyasının pozuntusuna dair daha konkret hallar var idi. 2014 qeyd edərlər.
İndi sanki birbaşa olaraq dövlət məmurları, siyasətçilər, millət vəkilləri və sair vəlaqda birbaşa iddiam edici, yəni şəxslərə istiqamətlərin birbaşa iddiam edici açıqlamaları görmürük və yaxud da ki, hüquq mühafizə orqanları və bunlarla bağlı özlərini birbaşa verdikləri açıqlamalarda daha ehtiyatlı bir üslubiyyətdən istifadə edirlər. Lakin hökumət yönümlü mediada olan qarayaxma və yaxud da dövlət mediasında, yəni ASTV-də, BTV-də olan qarayaxma qüvvələrdir. Dövlət mediasının nümunəsində təqsirlik prezumpsiyasının pozuntusunu daha rahat iddia edə bilərdik. Çünki dövlət mediası da dövlət təmsil elədiyi üçün bunu daha rahat görə bilərik. Amma burada ilk növbədə müəyyən olmalıdır ki, həmin qurumlar birbaşa olaraq cinayət törətməkdə ittiham edirlər. Onların ittiham olunduğu əməllərlə bağlı. Amma daha geniş formada bir qaralama kampaniyası abuşun təsis edir. Məsələn, 274 nəli, yəni dövlətə xəyanətən cinayət işi açılsa və məhkəmə gedə-gedə bunda iddiam olsalar, təqsirlik prezumpsiyası pozuntusudur. Lakin hal-hazırda qaçaq malçılıq iqtisadi fəaliyyət əleyhinə cinayətlərdə iddiam olunduqları halda onlara qarşı başqa formada bir təqdimat aparılırsa, bu avtomatik olaraq təqsirlik prezumpsiyası pozuntusunu təşkil etməyə bilər. Amma bu reputasiya hüququnun pozuntusudur. Bu da konvensiyanın 8-ci maddə nəhayət ədalətə düşür. Bundan əvvəl Xədicə İsmailin işində bu məsələ ilə bağlı onun şikayət əsasında Avropa Məhkəməsi hökumət yönümlü və dövlət media orqanlarının Xədicə İsmailə qarşı kampaniyasına bağlı konvensiyanın 8-ci maddəsinin pozuntusunu müəyyən etdilər. Mən bu işlə bağlı tövsiyəm düzdür. Başa düşünürəm ki, orada vəkil qıtlığı var, orada hüquqşünas qıtlığı var. Amma bu tipli hallarla, insidentlərlə bağlı media haqqında qanun hər nə qədər xoşunuza gəlməsə də orada təqsir hüququnu bizə verir, tanıyır. Həmin təqsir hüququna uyğun olaraq təqsir verilməsinə bağlı məsələləri qaldırmaq mümkündür. Və əgər təqsir verilməsə növbəti addım kimi məhkəmədə iddianın qaldırılması təmin olunmayacağı təqdirdə Avropa İnsan Hüquqları Məhkəməsinə aparılması məsələsi tövsiyə olunur. Bununla bağlı hal-hazırda proses getdiyi üçün yəni tamamlanmadığı üçün həmin işi qeyd edilmir, amma Müdafiəçi Hüquq Mərkəzinin nəzərində belə bir iş var, reputasiya hüququndan bağlı. Sadəcə olaraq bununla bağlı işin davam etməməsi qurbanların iradəsinə açılmasıdır. Dəqiqləşsin, onunla bağlı biz məlumat etmək məlumatlandırırıq.